Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Dostlar, salam. Bilmirəm, məlumatlısınız yoxsa yox, amma mən Leo Bank'dan Leo Prime kartını sifariş eləmişdim bir müddət öncə və həmin kart gəlib çatdırıldı bugün. Əgər ümumiyyətlə kart haqqında məlumatınız yoxdursa, ekranın sağ küncünə harasa bax bura keçid ala bilərsiniz. Kart haqqında ətraflı məlumat danışırıq həmin videoda. Qısaca olaraq onu söyləyə bilərəm ki, bu kart deməli premium kartıdır və aylıq 10 manat müqabilində sizə müəyyən qədər üstünlüklər təqdim edilir. Bu oxşar kartlar deməli digər banklarda da mövcuddur. Amma qiymətləri fərqlənir. Həm Visa tərəfindən təqdim olunandır, həm Mastercard tərəfindən təqdim olunur. Bəzi yerlərdə həmin kartların qiyməti 200 manatdır, digər yerlərdə daha çoxdur. Baxır, deməli təyin olunmuş üstünlüklərdən. Bu kartın qiyməti isə 120 manat gəlib çıxır illik və aylıq 10 manat söylədiyim kimi. Gəlin birlikdə baxaq görək ki, çatdırılandan sonra ümumiyyətlə nələr edilməlidir. Yeri gəlmişkən çatdırılma zamanı mütləq şəkildə üstünüzdə şəxsiyyət vəsiqəsi olmalıdır. Əgər siz onu öncədən sifariş eləmişdinizsə, çatdırılma günü saat 9-da, səhər 9-da sizə mesaj gəlir ki, mütləq şəkildə şəxsiyyət vəsiqəviz üstünüzdə olsun. Odur ki, mən bu kartı bugün götürdüm. Çatdırdılar, çox sağ olsunlar, var olsunlar, zəng elədilər. Və istəyirəm sizinlə birlikdə bunu açım, görüm ki, necə olur daha sonraki addımlar. Deməli, burada şifrə təyin olmalıdır. Birinci sual hansı ki, mənim ağlıma dərhal gəldi bunu götürəndən sonra ki, tamam, mən aylıq 10 manat ödəyirəm. Çox qəşəng yerə gəlmişkən, aylıq 10 manat ödəyirəm, amma işdə mən bunu dəyəndirmək istəsəm, nə edəcəm? Və əslində bu kartı siz qoşanda, öncəki kartı sanki, hansı ki sizdə var idi, adi Leo kart, o ləğv olunur və yeni kartıya təqdim olunur. Bunun üstünlüyü də ondan ibarətdir ki, siz kartı sifariş eləyəndə üstündə nömrənin olub-olmamasını da təyin edə bilərsiniz. İndi onunla birlikdə baxacaq. Belə isə söylədiyim kimi, sizin kartınız ləğv olunur və kartınız ləğv olunandan sonra, əgər siz yenidən, misal üçün, bu kartdan imtina eləmək istəsəniz, o zaman deməli müraciət etməlisiniz və sizin köhnə kartınız bərpa olunacaqdır, amma yeni nömrələrdən, yəni yeni rəqəmlərindən üzərində. Gəlin kartı birlikdə baxaq. Deməli, burada qeyd olunur ki, Leo Bank VIP kartlığı aldığınız münasibəti ilə təbrik edirik, kartı tətbiqdə aktiv edin. İndi birlikdə baxacaq ki, tətbiqdə bu necə edilir, amma onu deyə bilərəm ki, ümumiyyətlə, hər şey çox səliqəlidir. Yəni, nəyə görə mən Leo Bank'ı xoşlayıram, hər şey çox güzəl edirlər. Yəni, dizayna çox fikir verirlər və münasibət də çox yaxşıdır. Ona görə də mənim fikrimcə düzgün istiqamətdədirlər. Həmçinin yeri gəlmişkən, əgər bilmirəm, məlumatınız var yoxsa yoxdur, ekran sağ küncdə yenidən, deməli, bu yaxınlarda fərdi sahibkarlar üçün də, deməli, hesab açmaq imkanı da yaradacaqlar. Yəni, artıq siz ondan, əgər siz hər hansı bir fəaliyyətlə məşğulsunuzsa, o zaman Leo Bank'ı fərdi sahibkar kimi də istifadə edə bilərsiniz, yəni hesabınız üçün də. O barədə söylədim ki, video ekranın sağ küncündə olacaqdır. Visa Signature-dır bu, gördüyünüz kimi. Deməli, bunların növü cürbəcürdür. Bu isə Visa Signature-dır. Onların bir neçə növləri var. Visa Platinum, Visa Signature, Visa Infinity. Bu, məhz Signature-dır və onların müəyyən qədər üstünlükləri mövcuddur. İndi gələn kartın özünə baxaq və baxaq görə ki, bunun daxilində ümumiyyətlə nələr var. Çox güman ki, stikerlardır. Tamamilə doğrudur. Burada stikerlara qeyd olunur. Mütləq şəkildə ondan istifadə edəcəm. Görürsünüz, Leo VIP yazılıb və digər çox maraqlı stikerlər mənim xoşuma gəlir. Təşəkkürlər. Daha sonra isə gəlin karta baxaq. Deməli, kartda Stop Using Old School Banks. Bu da çox kreativ yanaşmadır əslində. Qeyd olunur ki, köhnə tipli banklardan artıq istifadə etməni dayandırın. Söylədiyim kimi, afərin dostlar, yəni həqiqətən də çox kreativ yanaşmadır, mənim fikrimcə çox gözəl fikirləşib. Kartın özünə gəldikdə isə belə əl vura bilərik karta. Çox qəşəngdir və arxasında əslində heç nə qeyd olunmur gördüyünüz kimi. Nə CVC kod var, nə rəqəmin özü. Bu da ki, mən sifariş edən zaman söylədim ki, yəni sifariş edilən zaman yazdım ki, üzərində rəqəmlər qeyd olunmasın. Ona görə də burada sadəcə olaraq, deməli, ad soyad qeyd olunur və ad soyaddan başqa da heç nə qeyd olunmur və bir məqamada diqqətimizi yetirmək istəyirəm. Burada gördüyünüz kimi, belə bir Leo'nun, deməli, əlizi var, daha doğrusu ayaq izi və çox kreativdir. Yəni, söylədiyim kimi, mənim çox xoşuma gəlir. Belə, indi isə gəlin birlikdə baxaq görək ki, bunun aktiv edilməsi necə edilir? Bunun üçün daxil olmaq lazımdır mobil tətbiqə.
Və əslində mobil tətbiqə keçəndən sonra hər hansı bir xüsusi əməliyyatlar icra etməyə ehtiyac yoxdur. Sadəcə olaraq yeni PIN kodu təyin etmək lazımdır. Yeni PIN kodu daxil edirsiniz, təkrar edirsiniz və artıq öz kartınızdan faydalana bilərsiniz. Bu qədər. Ümid edirəm ki, məlumat üçün çox faydalıdır. Özünüzə yaxşı baxın və növbəti videolarda görüşmək ümidi ilə.